Ölkəmiz Avropaya qapılarını açır. İlk Avropa oyunlarının möhtəşəm açılışına 18 gün qalıb. Aynısı olarak Avropa oyunları ile bağlı məlumatları təqdim etməkdə davam edirik. Ölkəni diyar-diyar gəzən ilk Avropa oyunlarının məşəli hazırda Qax şəhərindədir. Digər bölgələrdə olduğu kimi burada da məşəli coşku ilə qarşılayıblar. Bölgədən Xatirə Əkbərovanın reportajı. Qaxın giriş qapısında 1-ci Avropa oyunlarının məşəlinin təntənəli qarşılanma mərasimi oldu. İlk olaraq Avropa oyunlarının rəmzi qapısında məşəli universal döyüş növləri üzrə dünya çempionu Ramil Məmmədli qəbul etdi. Sonra 10 nəfər idmançı məşəli növbəli ötürməklə 3 kilometrdən artıq məsafəni qət edərək şəhərin mərkəzi meydanına doğru yürüş etdilər. Mərkəzi meydana çatdırılan məşəli əraziyə toplaşan rayon sakinləri böyük coşku ilə qarşıladı. Burada isə məşəl estafetinin sonuncu iştirakçısı, ikiqat dünya çempionu Zaur İsakov səhnəyə qalxaraq məşəli alovlandırdı. Daha sonra məşəldən götürülən alovla yandırılan çıraq ilk Avropa oyunlarının sonuna dək saxlanılması üçün Heydər Əliyev mərkəzinə təqdim edildi. Böyük yarışın bir təmsilçisi olmaq, Azərbaycanı burada təmsil etmək sözsüz ki, bizim üçün bir fəxrdir bir idmançı kimi. Və bir idmançı kimi bu yarışda iştirak edəcək idmançılarımıza uğurlar, müvəffəqiyyətlər arzulayıram. Qoy güclülər qalib gəlsin bu yarışda. Şimal-qərb bölgəsində olan məşəl estafeti bugün Şəki və Oğuz rayonlarına keçəcək. Şəkidə isə günün sonunda Alov festivalının keçirilməsi planlaşdırılır.